Gürcüstan polisi paytaxt Tbilisi'de fəaliyyət göstərən radikal erməni qrupunun təşkilatçılığı ilə Azərbaycana qarşı yürüyüş keçirilməsinə imkan verməyib. Belə ki, paytaxtın Vake Parkı adlanan ərazisinə toplanmış təxminən 100 ədəd diaspor üzvü Avropa İttifaqının Tbilisi'deki nümayəndəliyinin qarşısına yürüyüş edib. Əraziyə çox sayda hüquq mühafizə orqanı əməkdaşı cəlb olunub. Polis radikal qrupa özünü buraxmış qondarma qurumun bayrağının açılmasına icazə verməyib. Avropa İttifaqı nümayəndəliyi qarşısında müxtəlif şüarlar səsləndirən ermənilər daha sonra əraziden uzaqlaşdırılıblar. Avropa İttifaqı nümayəndəliyi ermənilərin aksiyasına heç bir reaksiya verməyib.